Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı ATV xəbərin saat 10 olan buraxılışını təqdim edirik. Efirdə Cavid Sadıqovdur. Prezident İlham Əliyev Şuşa şəhərində 23 binadan ibarət ilk yeni yaşayış kompleksində və Qarabağ küçəsində aparılan tikinti işləri, Aşağı Gövhərağa məscidində aparılan bərpa və Daşaltı kənd məscidində aparılan tikinti işləri ilə tanış olub. Bu barədə ətraflı materiala xəbər buraxılışlarımızda baxa bilərsiniz. Davam edirik. Düz 35 ildən sonra Xankəndi şəhər stadionu öz qapılarını bu yerlərin əbədi və əzəli sakinlərinin üzünə açır. Bugün ölkəmizin idman tarixində yeni şanlı səhifə yazılır. Azərbaycan Kubokunun 8-də 1 final mərhələsinin Qarabağ-Moyk görüşü Xankəndi şəhər stadionunda keçiriləcək. Bu ilin sentyabr ayında Azərbaycan ordusu tərəfindən Xankəndi şəhəri və ətraf ərazilərdə keçirilən antiterror tədbirlərindən sonra stadion qısa zaman ərzində hazır vəziyyətə gətirilib. Oturacaqlar dəyişdirilib, ot örtüyü yenilənib, müasir işıqlandırma və səs sistemləri quraşdırılıb. Azərkeşlər üçün ayrılan sektorda Xankəndi və Qarabağ Azərbaycandır sözləri isə xüsusilə qürur verici hisslər oyadır. Qeyd eləyək ki, maraqla gözlənilən qarşılaşma bugün saat 14-də start götürəcək. İsrail-Həmas münaqişəsi davam edir. İsrail ordusu Həmas liderlərinin tunel şəbəkəsini aşkarlayıb. Bu arada Qərb mediası İsrailin bir həftəlik atəşkəs təklifinin Həmas tərəfindən rədd edildiyi barədə məlumatı yayıb. İsrail Müdafiə Qüvvələri Qəzza şəhərinin mərkəzində Həmas hərəkatının liderlərinin istifadə etdiyi geniş tunellər sistemini aşkarlayıb. İsrail ordusunun məlumatına görə tunel şəbəkəsi Həmasın hərbi komandanlığının mərkəzi olub və qərargah kimi xidmət edən strateji binalarla əhatə olunub. Ordunun mətbuat xidməti qeyd edib ki, bu tunellər şəbəkəsi Əl-Rantisi və Əl-Şifa xəstəxanalarının ərazisindəki yeraltı infrastruktura qoşulur. Hərbçilər əlavə ediblər ki, tunellər liftlər və partlayışa davamlı qapılarla təchiz olunub. Burada qida, su və enerji infrastrukturunun elementləri də aşkar edilib. İçəriyə daxil olursan, tunellər üçün əməlatxanı görürsən. Burada tunellər tikirlər. Dərindən içərini görə bilərsiniz. Son bir neçə ayda tikilmiş bir tuneldir. Burada lift var. Tuneldə əlaqə üçün oradakı telefonu görə bilərsiniz. Ordunun mətbuat xidməti bildirib ki, bu tunel şəbəkəsi Həmas silahlılarına uzun müddət gizlənməyə imkan verib. Həmas 40-a yaxın girovun azad edilməsi müqabilində Qəzzada bir həftəlik atəşkəs təklifini rədd edib. Wall Street Journal-ın məlumatına görə, qruplaşmanın lideri İsmail Haniyənin başçılıq etdiyi nümayəndə heyətinin üzvləri Misirli vasitəçilərə bildiriblər ki, İsrail əvvəlcə anklavdakı hücumunu dayandırmalı və hər hansı potensial razılaşmanı müzakirə etməzdən əvvəl qoşunlarını geri çəkməlidir. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər. İsveç tezliklə NATO-ya qoşulacaq və bu alyansın potensialını gücləndirməyə xidmət edəcək. Bu sözləri Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken dövlət departamentində ilin yekunlarına dair mətbuat konfransında deyib. Bu il NATO-ya 31-ci üzv olaraq Finlandiyada qoşuldu və İsveç də yaxın gələcəkdə bura qoşulacaq. Bu da müdafiə alyansının potensialını və imkanlarını gücləndirəcək deyə Amerika Birləşmiş Ştatları dövlət katibi bildirib. Moldova 2024-cü ilin sonuna qədər müstəqil dövlətlər birliyindən çıxacaq. Bunu Moldova parlamentinin Xarici Siyasət və Avropa İnteqrasiya Komissiyasının rəhbəri Dayna German deyib. Biz bu yaxınlarda müdafiə və təhsil sektorlarında 3 sazişi ləğv elədik. Demək olar ki, son mərhələdəyik. 2024-cü ilin sonuna qədər prosesi başa çatdırmağı qarşımıza məqsəd qoymuşuq deyə o bildirib. Komissiya rəhbərinin sözlərinə görə müstəqil dövlətlər birliyini tərk eləmək Moldova iqtisadiyyatına təsir göstərməyəcək.
Xarici xəbərlərlə davam edirik. Ukrayna gələn il 1 milyon dron istehsal eləyəcək. Bu barədə ölkənin strateji sənaye naziri Aleksandr Kamişin özünün Telegram kanalında məlumat verib. Nazir bildirib ki, Ukrayna 2024-cü ildə 1 milyon FPV dronu, 10 mindən çox orta uçuş məsafəli zərbə dronu və 1000 kilometr məsafəyə malik mindən çox pilotsuz uçuş aparatı istehsal etməyə planlaşdırır. O, bütün istehsal imkanlarının artıq hazır olduğunu və dekabr ayında 50 min ən çox FPV dronunun istehsal olunduğunu bildirib. Niger fransız dilli ölkələri birləşdirən, Fransanın himayəsi altında olan təşkilatdan, Frankofoniyadan xaric edilib. Bu barədə məlumat Frankofoniya təşkilatının saytında dərc olunub. Bu qərar təşkilatın daimi şurasının iyul ayında dövlət çevrilişinin baş verdiyi Nigerdəki vəziyyətə əsr olunmuş onlayn iclasında qəbul edilib. Təşkilat həmçinin bu üzv dövlətlə çox tərəfli əməkdaşlığa da xitam verib. Nigerin sabiq prezidenti Məhəmməd Bazumu azad etməyə və konstitusiya nizamını bərpa etməyə çağırıb. Qeyd eləyək ki, 88 dövlət Frankofoniyanın üzvüdür. Dünyada 321 milyon insan frankofon hesab olunur. Argentinanın yeni prezidentinin elan edildiyi iqtisadi islahatlar ölkədə kütləvi etirazlara səbəb olub. Belə ki, Buenos Aires küçələrinə çıxan minlərlə argentinalı, xüsusilə əmək və daşınmaz əmlak bazarını tənzimləyən onlar da qanunun ləğvinə qarşı çıxıb. Etirazçıların yolları bağlanmasının qarşısını almaq üçün əraziyə çox sayda polis əməkdaşı cəlb olunub. İki həftə bundan əvvəl səlahiyyətlərinin icrasına başlamış prezident Xavier Milei bildirib ki, əmək qanunvericiliyində islahatların məqsədi real iş yerləri yaradılmasını yüngülləşdirməkdir. İqtisadi islahatlar çərçivəsində həmçinin xərclərin ixtisarı və ixraca qoyulan məhdudiyyətlərin ləğvi nəzərdə tutulur. Amerika Birləşmiş Ştatlarının şərq sahillərində qasırğanın səbəb olduğu daşqın ciddi fəsad törədib. Men ştatında çaylar məcrasından çıxıb, yolları su basıb. Bəzi ərazilərdə sakinlər təxliyə olunub. Güclü külək və daşqın səbəbindən 400 mindən çox evin elektrik təchizatı kəsilib. (51) 511-1956 bizim qaynar xəttimizdir. Zəng eləyib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız isə 24 saat aktivdir. ATV Xəbərin saat 10 olan buraxılışına təqdim etdiyi diqqətiniz üçün təşəkkürlər. Növbəti buraxılışlarımızda görüşənə dək salamat qalın.